10 indi buranı bile qazdılar. Qazdılar bu turba. Bütün yerin altında hamısı sudu var. Yol Paytaxtın Binəqədi rayonu 9-cu mikrorayon Həmzə Babaşov 11 ünvanının sakinləri tez-tez partlayan su borularından narazıdırlar. Bu barədə şikayət Qalanyusun qaynar xəttinə daxil olub. Sakinlər iddia edirlər ki, problem on ilə yaxındı ki var. Səbəb isə partlayan su boruları və onların köhnə üsullarla təmir olunmasıdır. Hər dəfə borularda qəza baş verəndə bu barədə Azersuya məlumat veririk. Onlar da gəlib partlayan boruya taxta çük taxıb üstünü torpaqlayıb gedirlər. 21-ci əsrdə harda görünüb ki su borusunu taxta tıxacla təmir eləsinlər. Meyər bunun mənası sürət davamlı metodu yoxdur. Məsələ ilə bağlı Azərsu açıq səhmdar cəmiyyətinin mətbuat xidməti və ictimaiyyətlə əlaqələ şöbəsinin rəisi Anar Cəbrarlıyaya sorğu ünvanladıq. Qurumun sözçüsü Qalanyuz açıqlamasında bildirdi ki, suyun dayandırılması üçün həm bizdə, həm də digər ölkələrdə taxta yonqarından, ardınca isə xamutdan istifadə olunur. Həmin görüntüləri təqdim edirik.